Xoş gördük hamınızı dəyərli dostlar. Bu günlərin biz internet reklamları 2020-ci ildə internet reklamları bazarını necə dəyişəcək? Bax bu barədə danışacağıq. İnternet reklamları son illər sürətlə artmaqdadır. Bunun əsas səbəblərindən biri bu sahəyə olan, dijital sahəyə olan maraqların artmasından irəli gəlir. Google Ads, Facebook, Instagram kimi platformalarda verilən reklamlardan yəqin ki xəbəriniz var. Artıq televiziya, radio və digər yerlərdə verilən reklamlar bir növ özünü bu platformalara istiqamətləndirməlidir. Bunun əsas səbəbləri biri bu istiqamətdə istifadəçilərin həddindən artıq sayının çox olmalıdır. Sizin üçün qeyd edeyim ki, hazırda ölkədə 7 milyon internet istifadəçisi var. Bunlar aktiv olmasalar da, bunların təxminən 3,5 milyonu aktiv internet istifadəçiləridir. Mobil telefonlardan aktiv internet istifadəçiləridirlər və həmin insanlar mütəmadi şəkildə internetə daxil olaraq bir çox bilgilər əldə edirlər və lazım gəlir ki, bu platformalarda şirkətlər öz reklamlarını yerləşdirirlər. Yəni toplum haradasa, reklamlar da orada formalaşa bilir və bu bazar sürətlə inkişaf eləməkdə. Əgər biz fikir versək, tutalım 5-4 il bundan öncə Facebookda reklam qiymətləri həddindən artıq aşağı idi və hətta buna skeptik baxan insanlar var idi və burada gülüşlə qarşılanırdı kimlərsə reklam verməsi. Amma bu gün bu həyatımızın ayrılmaz bir hissəsinə çevrilmişdir və mən bu günlərim sizə son bir ildə internet bazarında apardığımız reklam qiymətlərlə bağlı artım tendensiyasından danışmaq istəyirəm. Belə ki, bizim son bir ildə, yəni keçən ilin dekabrından bu ilin dekabrına qədər bir prosesdə baxsaq, reklam qiymətlərinin artım tendensiyası çox böyük olmuşdur. Hətta sadəcə Facebook üzərində son bir ildə eyni reklam, eyni filtrlər üzərindən lead generasiya qiymətlərinin artımı 400% olmuşdur. Yəni 45 sentə başa gələn reklam bir il bundan öncə zaman-zaman artaraq hər ay sonuçda bu 2 dollar 40 sentə qədər yüksəlmişdir. Və bu nə deməkdir? Reklam qiymətləri sürətlə artmaqdadır. Ölkəmizdə bunun əsas səbəbləri reklam bazarına olan diqqətin artmasından irəli gəlir. Belə ki, şirkətlər artıq bu sahəyə böyük vəsaitlər yatırmaqdadırlar. Böyük şirkətlərin bazara girməsi və reklam qiymətlərinə daxil etməsi qiymətləri qaldırır. Belə ki, bildiyiniz bu platformalarda Google, Instagram, Facebookda qiymətlər hərraj formasında müəyyənləşir və nə qədər tələb təklif olduqca qiymətlər də ona uyğun formalaşır və bu o deməkdir ki, artıq böyük şirkətlər bazara girməkdədir və dəyərli dostlar, mən ümid edirəm ki, siz bu videoda nəticə çıxardacaqsınız və zaman itirmədən Amerika qiymətləri, Avropa qiymətləri bizim bazara daxil olmadan, yəni artmadan, o səviyyəyə qalxmadan anında, növbəti bir il ərzində kütləvi şəkildə burada daha gözəl reklamlar yerləşdirməyə çalışmalısınız. Təbii ki, burada kontent məsələləri, marketing alətlərindən istifadə etməklə daha gözəl, daha yaxşı formada, daha düşünülmüş, ağıllı formada bunu etməyiniz lazım gələcəkdir. Zaman gedir və bundan istifadə etməyiniz çox vacibdir. Diqqətiniz üçün təşəkkür edirəm.